Dağlıq Qarabağ münaqişəsi zonasında vəziyyətin kəskinləşməsi hökmən nə vaxtsa baş verəcək, amma nə vaxt baş verəcək, bunu əvvəlcədən demək çox mürəkkəbdir. Bu qənaətlə Rusiyalı hərbi ekspert, Hərbi və Siyasi Analiz İnstitutunun direktor müavini Aleksandr Xramçıxin erməni kütləvi informasiya vasitələrinə açıqlamasında çıxış edib. Xramçıxinə görə bu, bir sıra amillərdən asılıdır, həm xarici, həm də daxili amillərdən, məsələn, Ermənistanla Rusiya arasındakı münasibətlərdən. Ekspert bu münasibətlərdə mötədil böhran hökm sürdüyünü və Kremlin Ermənistanın indiki hakimiyyətinə münasibətinin yaxşı olmadığını deyir. Onun fikrincə, Bakı üçün əlverişlidir ki, Ermənistanda hər şey qaydasında olmasın. Lakin, hərbi əməliyyatların, əsl müharibənin başlamasına dair qərar verilməsi üçün həddən artıq məsələlər həllini tapmalıdır, çünki Bakı növbəti dəfə uduzmağı özünə rəva görə bilməz. Mən 2016-cı ildəki həmin mini müharibəni nəzərə almıram. Ona görə də Bakı nəhayət qərar vermək üçün çox ciddi düşünüb daşınacaq, deyə Xramçıxin deyib. Şəhid hərbi qulluqçuların vərəsələrinə birdəfəli ödəməklə bağlı 3097 şəhidin 4190 vərəsəsinə birdəfəli ödəmənin verilməsi barədə qərar qəbul olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin məlumatına görə onların hər birinin bank hesabına müvafiq vəsaitin köçürülməsi təmin edilib. Ümumilikdə 9531 şəhid hərbi qulluqçunun vərəsələrinin birdəfəli ödəmə almaq hüququ müəyyən olunub. Eyni zamanda dövlət başçısının qeyd olunan fərmanının icrası işləri şəffaf, vərəsələr üçün rahat müraciət prosedurunu nəzərdə tutan mexanizm üzərində qurulub. Vərəsələr yalnız notariat kontorlarına müraciət edir. Aidiyyatı sənədləri təqdim edərək vərəsəli şəhadətnaməsi alır. Bundan sonra notariat kontorlar tərəfindən müvafiq sənədlər elektron şəkildə Nazirliyin informasiya sisteminə ötürülür. Növbəlliyi qaydasında sənədlərə baxaraq qərar qəbul olunur. Daha sonra ödəniş vərəsənin bank hesabına köçürülür. Bu barədə ona SMS vasitəsilə bildiriş göndərilir. Digər şəhid hərbi qulluqçuların vərəsələrinin birdəfəli ödəmə ilə təminatı 2019-cu il ərzində yekunlaşacaq. Xəzərxəbər.az istinadla xəbər verir ki, hazırda bazarda 1 kilogram quzu ətinin qiyməti 14 manatdır. Satıcılar deyirlər ki, qiymətlər bir aya yaxındır ki, qalxıb. Qiymət artımının səbəbinə gəldikdə isə satıcılar deyirlər ki, başlıca səbəb bu aylarda yaşanan quzu qıtlığıdır. Tələb çox olduğundan bölgələrdə əmlik quzu tapmaq sözün əsl mənasında müşkülə çevrilib. Məsələ ilə bağlı Kənd Təsərrüfatı Nazirliyindən bildirilib ki, Nazirlik ətin qiymətinin müəyyən edilməsində iştirak etmir. O ki, qaldı bölgələrdə yaşanan quzu qıtlığına, Nazirlikdən bildirilib ki, bu düzgün yanaşma deyil. Qiymətin qalxmasına bayram günlərində quzu ətinə tələbin çox olması səbəb ola bilər. Dünən gecədənsə sosial şəbəkələrdə yazılır ki, artıq un və siqaretlərin qiymətində də artım baş verib. Əvvəllər 23 manata olan unun bir kisəsi indi 27 manata satılır. Xəbər hələ ki, rəsmi olaraq təsdiqlənməyib.